Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Ukraynadan dəhşətli xəbərlər gəlməyə davam edir. Bu dəfə isə şad xəbərimiz var. Videonu maksimum bəyənəki rusların nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba ilə Çinin Xarici İşlər Naziri Van arasında ilə telefon danışığı olub. Reporta istinadən xəbər verir ki, məlumat Ukrayna Xarici İşlər Nazirliyinin Facebook səhifəsində yayılıb. Ukraynalı nazir Çinli həmkarına Rusiyanın Ukraynaya qarşı silahlı təcavüzünü inkişaf etdirməsi barədə məlumat verib. O, Van ini Pekin ilə Moskva arasındakı münasibətlərdən istifadə edərək Rusiyanı Ukrayna xalqına qarşı silahlı təcavüzü dayandırmağa vadar etməyə çağırıb.